Beyni sadə şəkildə, başa düşülən bir şəkildə sizə izah etməyə çalışacağam. Bir anlıq gözünüzün qabağına bu mühafizəçiləri gətirin, hansı ki, qulağında belə nauşnik, gözündə qara çıxıb, bədən belə baxır. Mühafizətdə hansı ki, məsələn, belə deyək də, prezidentin mühafizəsi də, yəni əzəmətli mühafizəçilər. Bax, təsəvvür edin ki, imkanlı bir şəxs uşağını tapşırıb mühafizəçiyə, məsul bir şəxsin uşağını aparır, gətirir, qoruyur da, təhlükədən qoruyur. Bax, o mühafizəçi necə davranır uşağına? Hər şeydə birinci nəyi axtarır? Təhlükəni, qorxunu, riski. Çünki onun işi budur. Və təsəvvür edin, həmin mühafizəçi uşağı gün ərzində bir sutka bu uşağı qorumalıdır. Qorumalıdır. Bunun müəllimi yanına aparır, ora-bura digər bir gün ərzində bir uşağın görə biləcəyi bir işləri müşahidə edir. Hesab edin ki, bir yerə gedib, müəllim yoxdur orada. Məşğul olmalıdır da, indi uşaq boş qalıb, tək qalıb. Təsəvvür edin, o mühafizəçi müəllimi əvəz edib, uşağa nəysə öyrətmək istəyirsə, birinci masanın üstündə hər şeyə baxacaq, uşaq özünə bir zərər verməsin, yetirməsin. Qələmi götürəcək, qələmi yoxlayacaq, birdən gözünə batar, birdən neyniyər, bir sözlə bütün hərəkət və davranışlarda ancaq təhlükəni, qorxunu, riski birinci növbədə onu görməyə çalışacaq, onu qabardacaq, onu ortaya gətirəcək. Çünki bunun işi budur. Bir sözlə onu ancaq və ancaq birinci təhlükələri, riski, ona zərər yetirə biləcək məsələləri o xatırladacaq, hər şeydə onu araşdıracaq, onu axtaracaq, ehtiyatlı ol, bunu belə eləmə, qələm yavaş, belə gözünə batırarsan, belə eləyərsən, əlini kəsərsən, parmağını kəsərsən, bir sözlə uşağı ancaq və ancaq öz bildiyi tərzdə qorumaq üçün bu cür idarə edəcək gün ərzində. İndi yaxşı, müəllimə necə davranır, müəllim, tərbiyəçi necə davranacaq? Tərbiyəçi təbii ki, heç bir təhlükə görməyəcək, heç bir, yəni, heç ağılına da gətirməyəcək, çünki onun işi tamam başqadır, çünki onun işi həyatda tutmaq üçün deyil. Bunu öyrətməlidir, bunu hazırlamalıdır, həyata hazırlayıb, başlayacaq öyrətməyə hərfləri, rəqəmləri, məntiq, nəticə, bu kimi şeylər. Bax, bu mühafizəçi beyindir. Müəllim isə şuurdur. Yəni, biri həyatda tutmaq üçün, qorumaq üçün proqramlanır, biri isə müəllimdir, öyrədəcək yaşamağı, necə yaşamağı, qaydalarını. İndi bax, biz beynimizlə, yəni birinci elədiyimiz davranışlar, hərəkətlər, birinci verdiyimiz qərarlar, mühafizəçinin qərarlarıdır. Bütün həyatımız boyu. Biz öyrədirlər, bizi yaşayırıq, biz təhsil alırıq, hər iş görürük, amma bizim reaksiyalarımız mühafizəçi reaksiyasıdır. Amma tərbiyəçi reaksiyası, müəllim reaksiyası biraz gec oyanır. Belə izah edeyim, düzdür, elə deyil əslində. Müəllim daha ağır təbiətlidir, cəhd deyil mühafizəçi kimi. O daha çox enerji aparır, daha çox maaş alır, o durub yerindən ağır-ağır gəlir, ona böyük xərc tələb olunur. Yəni, hər işə görə müəllim qərar versin. Ona görə mühafizəçi bəzən müəllimin də yerinə qərar verir. Cəhdi, tezdi, aktivdir, ondan az maaş alır, o qədər büdcəyə ziyan vermir. Bu, beyin baxımından, yəni insan baxımından. Ona görə də elə bu belə proqramlayıb ki, hansı ki sahibkar ki, elə məsələn də neynirəm, hər dəfə müəllimin yanına uşağı göndərim, bu qədər maaş verim, elə mühafizəçi özü başa salsın da, məsələn, idman dərsidir, mühafizəçi keçir. Qoy elə ədəbiyyatı da keçər, nə bilim, onu da, bunu da və bildiyi, bu da bundan istifadə edir, mühafizəçi də demək olar ki, müəllimin bütün əksəriyyət işləri götürüb öz boynuna. Mühafizəçi idarə edir də, belə deyək də, bütün bu sahibkarın işini, uşağını, belə deyək də, bütün işləri o görür. Çünki
Əsas məsələ nədir? Burada enerji məsələsidir. Axı müəllimə çox enerji aparır, müəllim tərbiyəçi çox enerji aparır. Sadə belə bir bənzətmə. Yəni insan dediyimiz varlıq nə beyindir, nə də şuurdur. Mən bir başqayam, nə də bədəndir. Bütün bunun hamısına nəzarət edən bir mən var. Amma sən bütün hər şeyi öhdəçiliyi vermisənsə, mühafizəçinin əlinə, mühafizəçi özün də çəkilmirsən qırağa, bu bədən deyilən, bu sistemi içi sən qarışıq, yəni istədiyi kimi idarə edir, çünki onun proqramında həyatda qalmaq üçün təhlükə, qorxu, risk var, onları əsas götürür. Qalan hər şey onun, belə deyək də, fonunda ikinci dərəcəli məsələlər olur. Tərbiyəçiyə müraciət eləsən, müəllimə, öyrədənə, bax onda artıq sən ağıllı qərarlar verəcəksən, təbii ki, sən gərək müəllimə, tərbiyəçiyə səlahiyyət verəsən ki, budur. Yəni, sən gözlə, müəllim olanda sən sadəcə dur qapıda, gözlə çöldən gələni, sən müəllimin işinə qarışma. Amma təəssüf ki, bizdə elə deyil. Beyin birbaşa olaraq hər bir şeyi öz boynuna götürüb belə idarə olunur. İnsan bu cür idarə olunur. Sadə bir bənzətmə.